Xaçmaz rayonunun Üryanoba kəndi ərazisində yerləşən qəbirstanlığın yaxınlığında müxtəlif növ silah sursat tapılıb. Ərazidən döyüşə yararlı 1297,62 mm-lik və 134,542 mm-lik patronlar, 2 aviya bomba hissəsi, 6 avtomat darağı və ümumilikdə 108 müxtəlif növ təlim, mina və qumbaraları aşkar olunub. Sursatların tapıldığı yerin ətrafında 100 kvadrat metr əraziyə yerüstü baxış keçirilib, əlavə təhlükəli əşyə və qurğu aşkarlanmayıb. Faktla bağlı Xaçmaz rayon polis şöbəsi araşdırmalar aparır.